ilə UBIS-in birgə layihəsi olan biznes idarə olunması proqramında təhsil almışam və təhsilimi uğurla başa çatdırmışam. Düşünürəm ki, hər bir kəs bakalavr təhsilini fərqli təhsildə alıb biznesi keçid eləmək istəyirsə, bu proqram ən optimal və ən arzu olunan bir proqramdır. Çünki MBA proqramı olaraq özündə biznesin bir neçə sahələrini birləşdirir və siz bu proqramı bitirdikdən sonra peşəkar şəkildə təbii olaraq bir neçə biznes sahəsinə yiyələnə bilirsiniz. Sözün düzü, bugün də mən yəni, həmən bu proqramın sahəsində biznesin yəni, bir qolu olan turizmdə, turizmin təşkil olunması, eventlərin təşkil olunması kimi yəni, bir işdə çalışıram və düşünürəm ki, hər kəs özünə uğurlu bir kariyerə başlamaq istəyirsə, bu proqramdan başlamalıdır.